bura yığışan bütün hamının, bu uşaqlar, bu cavanlar, bu yoldaşlar hamısı Azərbaycan vətəndaşı. Dağıstanın materialist qəsəbəsində bir düşərgədə toplanan bir qrup həm yerlərimiz etiraz ediblər və bu görüntüləri lentə alaraq kanalımıza göndəriblər. Onlar orada 600 nəfərə yaxın Azərbaycan vətəndaşının məcburiyyətdən qaldığını və ölkəyə qayıda bilmədiklərini deyir. Etirazçılar bildirir ki, onları gəlib qeydiyyata alsalar da sonradan artıq heç kim bu insanların taliyi ilə maraqlanmayıb. Həm yerlərimiz birinci vitse-prezident Mehriman Əliyevəyə müraciət edərək onlara vətənə qayıtmaqda kömək edilməsini xahiş edir. Biz xahiş edirik sizdən, biz Dərbənddə, Dağıstanın Dərbəndində Aqanyok lageri adlanan bir təşkilatda, pionir düşərgəsində ilişib qalmışıq. Bura yığışan bütün hamının, bu uşaqlar, bu cavanlar, bu yoldaşlar hamısı Azərbaycan vətəndaşı. Azərbaycanın quruluşçu, Azərbaycanın müdafiəsində duran insanlardır. Bunları bu gündə qoyub xahiş edirəm, sizlərdən böyük-böyük imtina edirəm. Bu xalqı nəzərə alın, nəsə gündə 10 nəfər, 2 gündə 15 nəfər xahiş edirəm sizdən. Bu, gələcəyin saldatlarıdır, bunların nə hesabı, vətən keşikçiləridir bunlar. Təsdə bir ayaqla, neçə-neçə belə insanlarımız, bacılar, analar, nənələr, gəlib kimininsə oğlu orada, kimininsə nəvəsi orada, kimininsə uşağı orada. Bunlar Azərbaycanın o müdafiəçiləridir. Xahiş edirik. Böyük dərəcədə imtina edirik sizdən. Xahiş edirik. Xahiş edirik. Bir də xahiş edirik. Mehriban xanım, bu cavan gəlinlərin qucağında olan uşaqlar gələcəyin əsgərləridir. Bir də xahiş edirəm. Bunları nəzərə alıb bu xalqı bir tərəfə çıxardın. Ya bir dəfəlik deyin. Bizim kömürük hissəmiz bağlıdır, hərə öz yerinə, yurduna qayıdıb geçsin. Ya bu xalqa yardım eləyin, bu ya xalqın köməyinə çatın, yolun açın. Bir belə 600 nəfər insan hamısı yığışıb bura, hamısı da gələcəyin əsgərləridir, hamısı da gələcəyin qorucularıdır. Bunları bu gündə burada qoyub oturuqsa, deməli bizim Azərbaycanımızın gələcəyi yoxdur. Xahiş edirəm sizlər, mən özüm ikinci dərəcəli əliləm. İkinci qrup əliləm, ürək, şəkər, mən heç özümü demirəm. Mənim 4 oğlum var, 4-ü də xidmətdə. Mən onlardan, sizdən xahiş edirəm ki, bütün bunları nəzərə alaraq, bu xalqı, bu cəmaatı nəzərə alın. İnsanlara kömək edin, balacalara, körpələrə kömək edin. Bizim abrımız, həyamız gedib burada. Biz Azərbaycan xalqının vətəndaşlarıyıq, hamımız Azərbaycan xalqının vətəndaşlarıyıq. Hər bir ailədə əsgərləri böyüdürük. Bugün 17-si iyun 2021-ci ildir. 5 gündür, 6 gündür hal burada yığışıb, oturub, hərə bir tərəfdə körpə ağlayır, skoru dalayacaq, təcili yardımlar, ambulanslar, hamısı buradadır. Xalqınıza xahiş edirəm, bu xalqa, bu cəmaata kömək edin. Xahiş edirəm sizdən bir də bütün xalq adından, bura yığışan yoldaşlar adından hərəni tək-tək danışdırmaq yox. Deməli, nitqi olan hər bir şəxsi danışdırıb, xahiş edirik yenə sizdən. Mehriban xanım, çək o arxadan qadınlar. Bu qadınlar sizin bacılarınızdır, sizin qızlarınızdır, sizin gələcəyin adamlarıdır bunlar. Hamısı bu qadınlara yazığınız gəlsin, rəhminiz gəlsin. Nə olar, xahiş edirik. Edim, sağol, edim. Gəldim, şimdi alın. Biz oraya. Gələk ki, burada tamoşa girmişim. Ben bir kaydaları bilmirdim. Deyirler ki, bilmirdim ki, yani burada siyahı alınlar mıydı? Geçmek istedim oraya, ay olsun ya. Sprat da var ya, geçirken. Beni bırakmadılar. Ben hastalık uzadı gördük, ben sprat da var. Her şeyi yiyeyim, yani ben ibadet ettim, kör. Ben ayak çıkışla dururam. Ben orada gelip kapının ağzında direnci pay verirdim. Bir iki tane şey de. Bir iki tane şey de. Ben de Allah bulmuşlar. Ne de bilemek direnci. Belki böyle şey çok mesuliyetsiz. Ben üretime gidiyorum. Ben bir yıl buradan kabak çıkmışım, mağazaya gitmişim. Rusya'ya gitmişim. Azerbaycan'da ben mağazaya edemezdim. Bir-birinə üst açdılar, rayondan oraya Bakıya göndərdilər. Bakıdan gündər, hələdə, hələdə, axıda mən məcbur oldum, bura gəldim. Burada
sarı bir şey dönemezdi, kesti ayağımı atıklardı. Şimdi bak, ben Azerbaycan'ın Kuba şehrinde yaşıyorum, evim orada. Ben sırfız evime gireyim, ben talep ediyorum, ben karşı edemiyorum bana. Talep ediyorum ki beni evime bıraksınlar. Benim başka sebebi yoktur, ben gidip uzak başı üzerimde ölmek istiyorum. Ben lagerlerde, zaten zirzibirde, oralarda olmak istemiyorum. Ben hoşum gelmiyor burada, ben kim, ben bilmiyorum kimse hoşuna gelebilir. Ben sırf öz evime gideyim. Nasılsa bu Azerbaycan hakimiyetini, hükümetini, Azerbaycan halkına böyle küfürmeyle münasebetli, küfürürler üstümüze. Ya özü ayağım düzü diyelim. Bize adam yerine koymuyorlar. Bir hafta değil, biz gözlüyoruz ki geleceklerden siyasi alacaklar diye diyorlar, sıkıntıya başarı bırakacağım. Gelmiyorlar, bize adam yerine koymuyorlar, iyi biçimde kirliliğini orada, bilmiyor. Günde değiller, gel sabah olacak, bir gün olacak. Ne bileyim, ben istemiyorum. Kalmak istemiyorum burada. Başka ülkede istemiyorum ben, özellikle vatanıma gitmiyorum. Yani ülke hakimiyet, Azerbaycan hakimiyeti değil ki, bak, gidin burada, gidin gelmeyin. Hala gidiyorsun, gidin. Azerbaycan ahalisini yasıpsan çöllerde. Avrupa, Rusya, Amerika, Avustralya, Kanada, hayır. Hayatı bir tepe kaçacak. Şimdi gelmeyin buraya diyor. Gelenler de bırakmıyorlar, bana burada bırakmıyorlar da gelmedi. Değil mi sağlık mı burası? Orada ne ölüyorum ben işte. Çok pislik ediyor. Söyle. Ben istemiyorum böyle odalı olsun. O gidiyor mu buraya? Herlan, devre alacak. Ondan para bak, dikiyor herhalde. Herlan. Bilmirsin, koy bilsin. Uzar rayonunun Yuxarışılyan kəndində oldu. Mən orada anadan olmuşam. Heydər Əliyevin siyasəti altında bu xalqı istədiyi nöqtəyə, istədiklərinə yetirə bilərdi. Rəhmətlik yoxdur. Yerində sizsiz. Xahiş edirik yenə. Yenə xahiş edirik. Mən 11-12 yaşım vardı. Ulu öndərimizin bizim rayonu, bizim xalqımıza gəlməyini gördüyüm. Siz onun yerində oturmuşsunuz, siz onun daşıyıcısınız. Onun yolu aparansız. Yenə bu xalqa baxın. Yenə bu xalqa rəhminiz gəlsin. Yenə bu körpələri, yenə bu cəmaatı yoluna verin. Yenə fikirləyin, cəmaatı çəkin. Xahiş edirik. Xahiş edirik. Sərhədlər açılsın. Rəhminiz gəlsin. Yenə deyirəm, ulu öndər rəhmətli hesab olsaydı, bu xalq burada bu gündə qalmazdı. Vah, qazanacaq. Mehriban xanıma müraciət edəsin. Doğru. Azərbaycan halkı yarısı buradaymış ki.